də, belə deyək də, psixologiya mövzusunda artıq toxunacağıq. Çünki bizim psixoloji tərəfdən bizə qəbulda, belə deyək, hansı ki 40 sualın 60-lıq sualdan 40 sualı biz əgər tutalım ki, rahat 30-u kurikulum, yəni 40 bir yerdə kurikulum plus, yəni belə deyək, metodikaya toxunulursa, 20 sual, belə deyək, 20 sual, qalan yerdə qalan 20 sual isə psixoloji yöntəmdədir. Bu da ki, bizim belə deyək də, əsas bu psixi proseslər ki var, yəni bizim qəbulda çox elə rastımıza düşəcək və bir də ki, pedaqoji, psixoloji nəzəriyyələrdir ki, hansı ki, Piagetdir, Vygotsky'dir və s. Yəni, bugün biz uşaqların məktəb təliminə psixoloji hazırlığından tam psixoloji hazırlığa biz giriş etməyəcəyik. Çünki aydın məsələdir ki, uşaqların məktəb təliminə psixoloji hazırlığının istiqamətləri var ki, fiziki hazırlıqdır, emosional iradi hazırlıq və bu idraki yöntəmdə, idrak proseslərinin uşaqlarda inkişafını biz bugün keçid alacağıq ki, hansı ki, biz onu psixi proseslər deyirik, fərqi yoxdur, idrak yaxud da psixi proseslər. Psixi proseslərə bugün keçid alacağıq, ona görə də müəllimlər, mən istəyirəm ki, indi ekrana gətirim. Deməli, burada ekrana gələndə siz mənə zəhmət olmasa qeyd edəsiniz. Çünki PDF-ni, üstəgəl testləri mən indi sizə demək, dərsdən sonra hər birini göndərəcəm təbii ki. Demək, biz ilkin olaraq izahdan başlayacağıq. Çox lakonik, elə bir formada izahı verəcəm ki, düzdür, mən bunu PDF-də çox geniş, yəni toxunmuşam, amma mən burada deməli, əsas məsələ, dəqiqə üzr istəyirəm. Aha, dəqiqə. Aha, burada çox belə rahat açar sözlərlə, yəni izahını verəcəm müəllimlər. Mən burada nəzəri tərəfini sizə buraxıram müəllimlər. Nəzəri tərəfini siz öyrənəcəksiniz, siz dərk eləyəcəksiniz. Məsəl üçün, duyğu nədir, qavrayış nədir, duyğu necə, birinci duyğu necə yaranır, biz duyğunu necə hiss eləyirik, nə zaman qavrayışla əvəzləyirik, diqqət psixi proses nədir, təfəkkür nədir. Amma mən bunu açar sözlərlə rahat bir formada, sırf qəbulda, ümumiyyətlə testlərin öhdəsindən gəlməkdə, yəni sizə yardımcı olacaq bir rahat, asan dillə izahını verəcəm. Bircə dəqiqə, mən burada biraz problemlər yaşadım müəllimlər, çünki Word-də yazmışam deyə mətni PDF-yə çevirmək alınmadı. Nəsə problemlər yaşadım. İndi bilmirəm, görüm Meet-də bu dəstəklənib ekrana gələcək yoxsa yox. Aha, inşallah ki gələr. Bir dəqiqə. Aha, ekran gələndə zəhmət olmasa mənə bildirin. Gəldim müəllimə. Səsləri bağlayaq müəllimlər. Aha. Demək, müəllimlər, bizim idrak proseslərinin inkişafı, psixi proseslər nədir? Ümumiyyətlə, psixi proseslər deyəndə biz psixi hallar, psixi xassələrin, ümumiyyətlə, hamısını birlikdə, hətta bu psixologiyada bilirik ki, biz temperamentdir, insanların xarakter qabiliyyətləri, bunlar hamısı psixi xassələrdir ki, hansı ki, insanın bütün əqli, zehni fəaliyyətini, keyfiyyətini və emosional xassələrini bütövlükdə özündə şərh eləyir. Və psixi hadisələr, ümumiyyətlə, duyğu, baxın, burada psixi proseslərə, bax, biz burada qeyd eləmişik ki, psixi proseslərdə nədir? Duyğudur, qavrayışdır, diqqət, hafizə, təfəkkür, nitq, təxəyyül. Yəni, bunlar bu proseslərə dayanaraq insanın emosiyalarını ifadə etməsi, məsəl üçün, emosional proseslər, sevinç, kədər, qəm və s. Yəni, bax, bunlar hamısı insanın dərk edərək, belə deyək, onu emosiyalarında canlandırması, bunlar hamısı psixi hallar, psixi faktın nisbi davamlılığının təcəssümüdür. Bəs gəlin görək, biz bugün niyə psixologiyada ümumiyyətlə bunu bizim psixoloji yöntəmdən, MİQ çərçivəmizdə biz bunu nə əsasla psixi proseslər adı altında öyrənirik? Baxın, niyə birinci duyğudan başlamışam burada? İlk öncə onu vurğulamaq istəyirəm. Çünki duyğu insanın, belə deyək də, duyğu ən sadə, yəni psixi proseslər içərisində duyğu ən sadə psixi dərk etmə prosesidir. Çünki yəni bunlar, belə deyək də, əşyanın, obyektin keyfiyyətlərini, ümumiyyətlə, insanın öz beynin, necə deyim, orqanizminin beyində əks olunması və ya inikası, yəni əksi deyərdim. Çünki
Yəni insan onu necə dərk eləyir? Çünki dərk olunma, yəni psixi əks olunmanın duyğu ən sadə formasıdır. Yəni biz duyğuda dərk edərək onu emosional və tənzimləyici formada onu nümayiş etdirmək. Yəni duyğu nədir? Duymaq, onu hiss etmək. Duyğuda, yəni bizi təkcə ətraf aləm maraqlandırmır. Yəni təkcə ətraf aləmə bələdləşmək yox, eyni zamanda duyğu da dərin bir dərk etmə mənbəyi sayılır və duyğu da psixi inkişafın əsas şərti olaraq, yəni bizdə nədir? Uşaqlar məsəl üçün körpəlik dövründən başlayaraq insanın həyata gəldiyi bir dönəmdən uşağın belə deyək də inkişaf etdikcə onlarda hərəkət və lamisə üzvlərinin sürətli inkişaf etməsi. Görürsüz deyirəm lamisə üzvləri. Duyğu deyəndə nə deyirəm? Lamisə üzvləri. Lamisə duyğularının, lamisə deyəndə nədir? Müəllimlər iyi bilmədir, dad bilmədir, görmə, eşitmə analizatorları, görmə, eşitmə duyğularımızın kompleks ümumi halda təkmilləşdirilməsidir. Aydındırmı? Yəni baxın, duyğu ümumiyyətcə yəni duyaraq, yəni biri var ki, indi mən qavrayışla da onun fərqli xüsusiyyətlərini deyəcəm ki, məsəl üçün niyə, harda duyğu, harda qavrayış? Duyğuda biz əsas hissi perseptual, belə deyim də, sensor təcrübə, yəni gözünüzün qabağına bir növ sensor təcrübəni, sensor tərbiyəni gətirin qoyun ki, uşaqlar toxunaraq, hiss edərək, duyğu, hiss üzvlərinin inkişafda vəhdətidir. Biz nəyə görə 1-3 yaş dönəmində daha çox əşyavi manipulyativ sferanı, belə deyək də, körpələrin sensor təcrübədən sensor tərbiyəyə keçid dönəmini biz daha çox qeyd edirik. Çünki uşaqlar daha çox araşdırır, daha çox kəşf edir, əşyalar üzərindən kəşf edir. Uşaqlar görürsüz, körpəlik dönəmində əşyanı ağzına apararaq, onu belə deyək, ağzının o su, belə deyək, islatması, iyləməsi, yəni forması, əşyası, ölçüsü, hər bir şeyi, predmeti, obyekti, əşyanı, oyuncağı belə kəşf etməsi bir növ, birinci olaraq uşaqların ətraf aləmə bələdləşməsi duyğu, hiss üzvlərinin belə deyək də inikasıdır ki, baxın, deyirəm ki, daxili duyğu, duyğuların da qruplaşdırma, məsəl üçün daxili var, kinestetik var. Məsəl üçün daxili deyəndə daxili orqanlarımızın vəziyyətini idarə edən duyğu. Yəni bir növ öz daxilimizi ortalığa, yəni daxili orqanlarımızın fəaliyyətini bir növ büruzə veririk. Amma kinestetik deyəndə, deməli, biri var daxili, biri də var xarici. Xarici daha çox kinestetikadır. Yəni bizim kinestetikamiz nədir? Hərəkətliliyimiz. Hərəkətliliyimiz də bədənimizin ümumi vəziyyətinin, hərəkətinin əks edilməsidir ki, hansı ki, bir də biz kontakt və ya əlaqəli duyğu deyirik. Burada qeyd eləmişəm müəllimlər, kontakt əlaqəli duyğu, hansı ki, biz burada uşağın artıq konkret olaraq lamis üzvlərimizi iyi bilməni, dad bilməni, yəni göstərə bilər ki, uşağın hiss edərək, yəni onu, məsəl üçün, toxunur, iyinə baxır və yaxud da dadır, dadını bilir, yəni bunu əlaqəli şəkildə çatdıra bilməsi. Aydındırmı? Növbəti psixi prosesimiz isə qavrayışdır. Baxın, burada hətta şəkil üzərindən də qeyd etmişəm ki, qavrayış, deməli, ümumiyyətlə, qavrayış deyəndə və yaxud da qavrama deyəndə biz nəyi başa düşürük? Qavrama cisim və hadisələrin ümumiyyətlə hiss üzvlərimizə bilavasitə təsiri nəticəsində insan beynində, insan şüurunda belə deyək də inikası. İnika nədir? Canlanmasına deyilir qavrayış. Aydındırmı? Yenə deyirəm, əşya və hadisələrin hiss üzvlərimiz bilavasitə təsiri nəticəsində insan beynində inikası deyirik qavrayış. Baxın, indi deyəcəksiniz ki, müəllimə, duyğu da hiss üzvləridir, qavrayış da hiss üzvləridir. Bəs biz duyğunu qavrayışdan asan, loru dildə necə fərqləndirə bilərik? Duyğu müəllimlər, mən dedim, axı, əsas sensor təcrübəyə əsaslanır, hissi perseptual dövrümüzdür. Duyğu hiss edərək daha çox daxili üzvlərimizə istinad edərək, toxunaraq uşağın kəşf etmə dövrüdür. Amma qavrayış artıq toxunur, onu dərk etmə. Artıq şüur var. Duyğuda bir o qədər, duyğuda biz şüur görmürük. Qavrayışda artıq biz nəyisə anlama, dərk etmənin ilkin xüsusiyyətləri canlanır. Aydındırmı? Çünki qavrayış bir növ hissi idrakla, hissi, perseptual duyğularımıza əsaslanaraq cisim və hadisələrin, əşyanın, obyektin ümumilikdə əlamət və xassələrini bütövlükdə
əks etdirir. Məsələn, burada da mən qeyddə vermişəm ki, tutalım ki, deməli, qavrayış belə deyək də, stolun üstündə, məsəl üçün deyirəm, hər hansı bir əşyanın olması, məsəl üçün, stolun üzərində hansısa bir meyvənin olması, hansısa bir aksesuarın olması, əşyanın olması, onu əgər uşaq qavrayırsa, necə qavrayacaq? Tutalım ki, həmin əşyanın rəngi ilk öncə birinci körpələr dönəmində əsas rəng gözə çarpan dərəcədə olur ki, çünki uşaq daha çox formadır, ölçüdür, həcmdir daha sonraki məqamlarda və bir də məkanda tutduğu yerinə görə uşaq onu qavrayacaq. Aydındırmı? Yəni, biz psixologiyada bugün qavrayışı duyğu qədər sadə psixi proses kimi götürmürük. Aydındırmı? Məsəl üçün, duyğular necə fərqləndirirəm? Duyğular bizim reseptorlara daxil olan siqnalları ötürürsə, qavrayış həmin bu siqnalları ad qoyaraq artıq növbəti mərhələyə ötürür. Yəni, qavrayış, belə deyək də, həmin o analizatorlarımızın verdiyi siqnallar əsasında işləyir, onu təhlil edir. Deməli, qavrayış əlaqəlidir. Yəni, tək tərəfli proses deyil, digər idraki proseslərə ötürmə bir psixi prosesdir. Aydındırmı? Yəni, burada baxın, belə deyək də, yəni zaman, ümumiyyətlə qavrayışda gedən proseslər biz sadəcə olaraq, yəni duyğuların verdiyi siqnallarla biz bunu kifayətlənmirik. Yəni qavrayış özü də tam belə deyim də duyğuların, hiss üzvlərimizin məcmusundan ibarət deyildir. Yəni bu sadəcə duyğunun üzərindən belə deyək də yüksək bir pillə sayılır ki, yenə də deyirəm, artıq uşaq biri var duyuram, hiss eləyirəm, kəşf edirəm, bu duyğudur. Biri də var ki, artıq onu mən dərk edirəm. Əşyanın, yəni qavrayıram. İlk öncə, yəni ilk dəfə mənə deyilən informasiyanı, tutalım, uşaq yeni aldığı informasiyanı ilk dəfə eşidib onu qavramağa çalışır. Aydındırmı? İstər sözlü olaraq, istərsə də məsəl üçün dediyim kimi, bayaq misal çəkdiyim kimi, əşya və predmeti vizual olaraq belə deyək, forma, ölçü, rəng baxımından, yəni bir də məkan baxımından, məkana bütövləşmə baxımından təbii ki. Və deməli, burada əsas, bir də ki, burada sonda bir şey də qeyd eləmişəm ki, burada tam düşməyib, sonradan bura düzəlişlər eləyib, PDF formasına salıb, bugün axşam sizə göndərəcəm bunu. Burada sonda qeyd eləmişəm ki, artıq uşaqların qarşısında bir məqsəd var qavrayışda, ona görə ki, deməli, onlar ətraf aləmdəki, bayaq qeyd etdiyim kimi, mühüm cəhətləri, ümumiyyətlə əşyanı, obyekti, hər bir şeyi qavramağa yönəlirlər və bu da nədir? Əgər uşaq qavrayırsa, artıq qavrama nəticəsində uşaqlarda müşahidəçilik qabiliyyəti formalaşmış olur. Mütləq şəkildə. Görürsünüz, qavrayışa qədər bu körpələr, yəni lap 0-3 yaş dönəmi deyim, yəni müşahidəçilik yox idi. Artıq duyğulardan sonra qavrayış psixi prosesi nəticəsində uşağın ətraf məkana bələdləşməsi nəticəsində müşahidəçilik qabiliyyəti formalaşır və bu da təbii ki, uşaqlar öz qavrayışlarını daha uzun müddət idarə edə bilirlər. Niyə? Müşahidə əsasında. Aydındırmı? Növbəti psixi prosesimiz isə diqqətdir, müəllimlər. Diqqət çox-çox vacib bir psixi prosesdir, nüansdır. Çünki diqqət, belə deyim də, yəni şuurun artıq, belə deyək də, təfəkkür nə zaman formalaşır? Artıq 3 yaş dönəmindən etibarən təfəkkürün, ilk olaraq tənqidi təfəkkürün bünövrəsi qoyulur. Deməli, diqqət də nədir? Diqqət də şuurun, belə deyək, müəyyən bir obyekt üzərinə yönəlməsi deməkdir. Baxın, burada şəkildə də ifadə eləmişəm. Daha çox diqqəti yayınıq uşağın, belə deyək də, diqqət əksikliyindən əziyyət çəkən uşağın bir, belə deyək, vizual olaraq görünüşünə əks etdirmişəm ki, tutalım ki, dərs zamanı uşağın diqqət yayınıqlığı, uşağın, belə deyək də, dərsi mənimsəyə bilməməsi, diqqət əksikliyinin davam etməsi, aydındırmı? Yəni, burada mütləq biz deyirik ki, burada həm sensor, həm də intellektual hərəki fəallıq mütləqdir, yəni yüksəlir daha doğrusu və bir də artıq uşaqlar hansısa bir cisim və hadisələrə seçici bir münasibət
bəsləməyə başlayır. Seçicilik də nədir? Müəyyən bir fəaliyyətin təsirinin ayırd edilməsindən yox, yəni fərqləndirilməsi ilə yox, onların belə deyək də uzun müddət şuurda saxlanılmasında, şuur altında saxlamamızda təzahür edir. Deməli, şuurun müəyyən bir obyekt üzərinə yönəlməsində və həmin obyekt üzərində mərkəzləşməsində və nəticədə də nədir? Cisim və hadisələrə seçici münasibət bəsləməsində təzahür edir. Yəni, burada təbii ki, diqqətin növlərini də qeyd eləmişəm. Məsəl üçün, qeyri-ixtiyaridir, ixtiyaridir. Son olaraq diqqətin davamlılığı və keçirilməsinə qədər. Bunlara çox giriş etməyəcəm müəllimlər, vaxtımız getməsin. Bunu özünüz PDF-dən sonra diqqətlə oxuyarsınız, amma çox lazımlıdır ki, məsəl üçün, qeyri-ixtiyari, ixtiyari diqqət edin. Mən sadəcə sizə situasiyada necə testlərdə fərqləndirməyi deyəcəm. Müəllimlər, gəlin belə deyək də, diqqətlə tutalım ki, hafizəni fərqləndirim. İndi hafizəyə hələ keçid etməmişəm, amma diqqəti daha çox nədə verə bilərəm? Diqqəti daha çox bilirsiniz ki, stol üstü oyunlar görüşənizdə daha çox didaktik oyunlardan verə bilərik. Bilirsiniz ki, daha çox didaktik oyunlar üzərindən uşaqların belə deyim də puzzleların qurmasında, tutalım hansı ki, labirint tapşırıqların yerinə yetirilməsində diqqət psixi prosesimiz daha çox adaptasiya olunur. Biz nəyə görə məşğələmizin mərhələsində motivasiya mərhələmizi diqqət psixi proseslə biz əvəzləyirik? Çünki təbii ki, iş üsullarından da əqli hücum iş üsulu, deməli, məşğələmizin motivasiya mərhələsi bərabərdir diqqət psixi prosesə. Çünki uşaqlarda bu ideyaların toplanması, fərziyyələrin irəli sürülməsi, uşaqda bir fəallığın yaradılması, diqqət psixi prosesinin ora adaptasiya olması, deməli, hətta hiperaktiv belə hərəki fəallığı olan uşaqların belə diqqət əksikliyinin də azalması. Yəni, belə deyərdim ki, çünki daha çox bilirik ki, biz hiperaktiv uşaqlar, yəni diqqət əksikliyindən bugün daha çox əziyyət çəkirlər və buna görə də biz, yəni, diqqəti daha çox, bugün psixologiyada daha çox önəm verən bir psixi prosesdir ki, deməli, biz onu asanlıqla, tutalım ki, şəkilli testlər olsun və yaxud da situasiyadan asılı olaraq biz məsəl üçün deyirəm ki, biri var müəllimlər, deyirəm ki, məsəl üçün 2 şəkil meyvə göstərirəm. Tutalım ki, 2 dənə şəkildir, yaxşı, 2 dənə şəkil göstərirəm. Deyirəm ki, tutalım ki, bu meyvənin, fərqi yoxdur hansı meyvə olsun, bu meyvələrdə tutalım 3 meyvədir. İkisinin yarpağı var, birinin yoxdur. Aydındırmı? Söhbət hansı psixi prosesdən gedir? 3 dənə şəkil verirəm burada müəllimlər. 3 dənə meyvə verirəm. 2 meyvədə ikisinin yarpağı var, birinin yoxdur. Uşaq baxır, ayırd eləyir. Seçicilik axtarır orada. Fərqi axtarır ki, görsün ki, burada tutalım hansıdır, hansı meyvə daha diqqət, yəni seçicidir, fərqlənir o birisindən. Təbii ki, görəcək ki, məsəl üçün, yarpağı olmayan meyvə, aydındırmı? Burada diqqət psixi prosesdir müəllimlər. Yəni, burada artıq konkret olaraq müəllim seçir ki, uşaq seçir ki, yarpağı olmayan meyvə daha diqqəti cəlb eləyir, aydındırmı? Amma biri də var ki, deyirəm ki, tutalım, ümumiləşdirici bir, deməli, verirəm bir əşyanı və başlayıram onu sadalamağa. Aydındırmı? Deduktivdən bir növ induktivə gedirəm də, sadalayıram və sonra deyirəm ki, sadaladım. İndi yadınızda qalan, tutalım ki, sadalama deyirəmsə, əşyaları artıq sadalayıramsa və yaxud da meyvələr sadalanır, fərq etməz. Uşaq artıq hafizəsində qalan əşyanın adını deyir. Tutalım ki, yadda saxladığını deyir. Ümumiyyətlə, cümlələrdə sadalama gördünüzsə situasiyada, sadalama, ümumiyyətlə, köhnə informasiyaya dayanaraq nəyisə xatırlama varsa, bu təbii ki, bir mənalı olaraq hafizə psixi prosesi özündə əks etdirmiş olacaq. Və elə burada hafizəyə də gəlincə, məsəl üçün, biz deyirik ki,
bir tapşırıq olaraq müxtəlif əşyaların təsvir olunduğu bir şəkil göstərin uşaqlara. Daha sonra şəkli biz götürürük və uşaqdan şəkildəki əşyalardan hansı yadında qalıbdı, həmin əşyaların adlarını soruşuruq. Aydındırmı? Bu da nəyi formalaşdırır? Uşaqlarda düzgün xatırlama bacarığı formalaşdırır. Xatırlamaq, yada salmaq hafizə psixoprosesinin əsas açar sözlərindən biridir. Aydındırmı? Baxın, qeyd eləmişəm. Dərk olunan cisim və hadisələrin yadda saxlanılması, hifz olunması, yada salınması və tanınması hafizə prosesləri adlanır. Aha. Və təbii ki də burada deməli yadda saxlama nədir, yada salma nədir? Biri var ki, tərbiyəçi müəllim tərəfindən informasiya uşaqlara ötürülür, məlumat verilir. Uşaq onu deməli yadda saxlamağa çalışır. Aydındırmı? Çünki yeni məlumatdır, yeni informasiyadır. İlk dəfə qulaq eşidir. Əgər qulaq eşidirsə müəllimlər hafizədir. Əgər göz görürsə diqqətdir. Aydındırmı? Çünki nəyə görə? Diqqət psixoprosesinin açar sözü əl-göz koordinasiyasıdır. Göz görür, vizuallıq var, aydındırmı? Amma hafizədə qulaq eşidir. Aydındırmı? Yada sal, yadda saxla. Məsəl üçün, uşaq şeiri əzbərləyir. Səhər durur, o şeiri siz ondan soruşursunuz. Hansı psixoprosesdir? Hafizə psixoprosesi. Nəyə görə? Çünki uşaq onu əzbərləyir. Aydındırmı? Artıq hafizədə möhkəmləndi həmin o şeir. Mətn olsun, hekayə olsun, fərq etməz. Siz onu növbəti dəfə məşğələdə müəllim onu uşaqdan soruşanda artıq o hafizəsində yada salmaya başlayır. Aydındırmı? Yada salaraq, deməli, ixtiyari yada salmaraq, belə deyək, öyrənmənin bir növüdür, hansı ki, bu da öyrənmənin planlı və müəyyən üsullarla mütəşəkkil formada istifadəsidir ki, siz onu uşaqdan soruşursunuz, mənimsənilmiş məlumatı uşaq yada salır. Aha. Belə bir... Müəllim, burada əgər xatırlama varsa, uşaq xatırlayırsa, hafizədir da o. Bəli. Aha. Məsələn, belə bir, zəhmət olmasa səsi bağlayaq müəllimə. Belə bir misal çəkim. Biri var ki, müəllimlər, deyirəm uşağa ki, 5 dairəsində say və yaxud məktəb hazırlıqda 10 dairəsində say. Uşaq başlayır birdən ona qədər elə rahat sayır ki, bu oldu hafizə. Çünki sadaladım. Sadalama üsulu, hafizə. Biri var deyirəm ki, müəllimlər, 1 üstə gəl 1 neçə eləyir? 2 üstə gəl 2, artıq hesablama keçdim. Aydındırmı? 3 dairəsində, 5 dairəsində hesablama metoduna keçdim. Bu nə olacaq? Təfəkkür. Təfəkkür. Artıq beyin köklənir ora. Beyin artıq fokuslanır hesablamaya. Bu olur artıq təfəkkür. Aydındırmı? Deməli, biz artıq açar sözlərlə qeyd etdik ki, tutalım ki, uşağın audial olaraq öyrənməsi deməli, hafizədir. Uşağın qulaq eşidirsə, qulaq duyursa, yada salma varsa, biz nəyə görə aktuallaşdırma mərhələsinin açar sözünə hafizə veririk? Motivasiyanı diqqətlə veririk, aktuallaşdırmanı hafizə ilə veririk, dərk etməni təfəkkürlə veririk. Aydındırmı? Tətbiq etməni də zaten biz elə praktik demişdik. Çox deməli, psixoproseslərlə əlaqəsi yox, sadəcə olaraq oyunlar iş üsulu kimi vermişdik ki, yəni tətbiq etmə mərhələmizdə. Bu da kinestetika idi təbii ki, hərəkətlilik idi. Aha, növbəti bizdə artıq deməli təfəkkürdür ki, təfəkkür çox-çox vacibdir bu psixoproseslər içində. Ən azı diqqət qədər, diqqətdən də artıq olaraq. Çünki təfəkkür ayrıca bir bölmə kimi psixologiyada çox geniş yer verilib ki, hansı ki təfəkkürün biz bugün 3 deməli növünü daha çox, ən çox da qəbulda düşənlər ilə hər üçü də düşə bilər müəllimlər. Çünki ilk dəfə 1-ci il, 22-ci ildə MİQ imtahanında məntiqi təfəkkürü vermişdilər. Bir də 2023-də daha çox əyani obrazlı təfəkkürü gətirib situasiya şəklində salmışdılar və bir də müdirlərin imtahanında belə bir sual verilmişdi ki, situasiya şəklində şəkillə hətta verilmişdi ki, şəkilə əsaslanaraq ki, iki uşağın dialoqu, iki uşağın belə deyək də bir-biri ilə dialoq qurması, tutalım ki, mən tam sual dəqiq yadımda deyil, amma o dialoji formada ünsiyyət belə deyək, qurulması hansı psixoprosesi şərtləndirir?
hansı psixi prosesi şərtləndirir? Hətta heç növünü deməmişdi. Birbaşa hansı psixi prosesi şərtləndirir? Variantların da birində təbii ki, qarışıq formada təfəkkürün də elementləri verilmişdi və təbii ki, düzgün cavab məntiqi təfəkkür olmuşdu. Məntiqi sözlü təfəkkür daha doğrusu. Aha, deməli, əyani əməli təfəkkür müəllimlər, əyani əməli təfəkkür, əyani obrazlı və məntiqi təfəkkür. Deməli, müəllimlər, baxın, əyani əməli təfəkkür 3 yaşa qədər uşaqlarda. Biz nəyə görə 1-3 yaş dönəmini əşyavi manipulyativ sfera dövrü hesab edirik? Çünki bu daha çox praktiki fəaliyyətlə, əşya üzərində, oyuncaq üzərində uşağın praktiki fəaliyyəti ilə bağlıdır. Çünki burada artıq körpələr dönəmidir, körpəlikdir. Yəni uşaqlar necə gəldi, belə deyək, körpələr hətta deyərdim oyuncağı atır, istifadə eləyir. Yəni qeyri-real formada əşyanın istifadəsidir. Yəni bu yolla uşaqlar həmçinin təcrübə qazanırlar və səbəb-nəticə əlaqəsi qurmağa çalışırlar. Səbəb-nəticə, aydındırmı? Çünki məsəl üçün mən bu əşyanı istifadə eləsəm, bu mənə nə nəticə verəcək? Bunun sonu necə olacaq? Və yaxud da topu uzağa atıram, necə olacaq? Deməli, daha da çox uzaqlaşacaq. Əgər topu möhkəm ataramsa, məsəl üçün deyirəm. Yəni burada daha çox bir növ uşaqların belə deyək də kəşf etmə dövrüdür. Belə deyək, müşahidəçilik dövrüdür. Biz daha çox 1-3 yaş dönəmli əyani əməli təfəkkürü uşağın müşahidəçilik dövrü götürürük. Ona görə ki, burada artıq valideynlərin də üzərinə düşən öhdəlik odur ki, uşaqların araşdırmasına, tədqiqat aparmasına, kəşfiyyat aparmasına heç bir şəkildə biz mane olmamalıyıq. Həmçinin bunun üçün müəssisədə olduğu kimi bağçada da bir münbit bir şərait qurmalıyıq ki, uşaq daha çox tənqidi təfəkkür inkişaf eləsin. Aydındırmı? Biz nəyə görə deyirik? Oxşar fərqli cəhətlər üzərindən eyni zamanda seçim etmək, qruplaşdırmaq, təsnif etmək, formasına görə, nə bilim, rənginə görə, ölçüsünə görə əşyalar üzərində tədqiqatlar aparmaq əyani əməli təfəkkürü xas olan xarakteri xüsusiyyətdir. Bəs yaxşı, deməli, əyani əməli nə oldu? Əyani əməlidə qeyd edirsiniz müəllimlər, barmaqlar işləyir. Kiçik motor hərəkətləri və əyani əməli də olur praktik, kiçik motorika, bir də şəxsiyyət yönümlü didaktik prinsipin psixomotor fəaliyyəti. Aydındırmı? Psixomotor qeyd edirsiniz. Burada mən təəssüflər olsun ki, çox yaza bilmirəm. Yazırsınız burada psixomotor. Yaxşı, burada qeyd edirsiniz psixomotor. Əyani əməli təfəkkür psixomotor, əyani obrazlı təfəkkür idrakdır. Niyə idrakdır? Çünki beyindir. Niyə beyindir? Mən hansısa bir hadisənin obrazını, belə deyək, quruluşunu, maketini bir növ beynimdə canlandırıram müəllimlər. Beynimdə canlandırıram. Əyani obrazlı təfəkkürlə yaradıcı təxəyyülü qarışdırmayacağıq. Aydındırmı? İndi orada gələcəm təxəyyülə gələndə. Çünki artıq 3 yaş üzərindən, 3-4 yaşda biz götürürük əyani obrazlı təfəkkürü. Çünki tutalım ki, bax, indi belə bir şey deyim də, siz, məsələn, loru dildə deyim ki, heç uşaq olmasın, adi biz özümüz olaq, böyük insanlarıq, bizə bir şey danışılsın, nəsə bir məlumat, informasiya, nəsə bir hadisə danışılsın, o saat gözümüzün qabağına o hadisəni biz canlandıra bilirik. Yəni, beyin konkret beyindir. Beyin necə beyindir? Obraz canlanır beynimizdə. Ona görə konkret olaraq idrak götürürük biz buna. Yəni, əyani əməlidə fəaliyyət varsa, praktik varsa, psixomotor deyiriksə, xırda motorika varsa, işləmək varsa, tətbiq etmə varsa, müəllimlər, əyani obrazda beyin inikası var, obraz canlandırma var, idrak var. Ona görə də burada daha çox biz sxemləri görürük, sxemlər götürə bilərik, sxematik, sxemlərlə və bir növ klaster iş üsulunu, bax, əyani obrazlı biz götürə bilərik. Klasteri. Çünki sxemlərlə, orada məsəl üçün xətlərlə əlaqələndirir, göstərir. Çünki yenə də deyirəm, tək burada obraz yox, həmçinin burada modelləşmə kimi əyani sxematik təfəkkür də elə əyani obrazlı təfəkkürün içərisində yer almış olur. Bəs yaxşı, bir də bir şey qeyd eləyəcəkdim. Təxəyyüldə deyəcəm onu. Məntiqi təfəkkür isə konkret olaraq məntiqdir. Beynimə gəlsin ki, mən onu danışım.
Aydındırmı? Beyin işləsin ki, məntiqim mənə nə deyirsə, nitqim onu çatdıracaq. Aydındırmı müəllimlər? Baxın, çünki daha çox 5-7 deyəndə, yəni 5-6 yaşda məktəbə qədərin son pilləsi, məktəbə hazırlıq dönəmində məsəl üçün biz uşaqlara abstrakt anlayışlar, o mücərrəd anlayışlar haqqında məsəl üçün uşaqların mülahizə yürütmə qabiliyyətlərini görürük ki, hansı ki burada uşaqlar mülahizələri yürüdür. Tutalım ki, burada səbəb-nəticə əlaqəsi daha yüksək ali formadadır məntiqi təfəkkürdə. Çünki biri var, tənqidi təfəkkürdə səbəb-nəticə əlaqəsi qurmaq. Orada artıq konkret olaraq əyani əməli dövrdədir. Əşyalar üzərində. Aydındırmı? Bayaq necə dedim ki, topu möhkəm atsam, lap uzağa gedəcək. Yavaş atsam, yaxına düşəcək. Aydındır? Səbəbini bilirəm, nəticəsini də görürəm. Amma məntiqi təfəkkür isə daha yüksək dönəm olduğuna görə burada sözlü şəkildə səbəb-nəticə əlaqələrini məntiqi mühakimə yürüdərək, mülahizə yürüdərək mən nail ola biləcəm. Çünki burada həm obrazlı var, həm də məntiqi təfəkkür var. Obrazlı ilə də məntiqi sözlünün birlikdə inkişafı konkret olaraq müxtəlif problemlərin həll etməsinə, yəni konkret olaraq problem həll etmə səriştəmizi gətirib qoya bilərik burada. Ümumiyyətlə biz təfəkkür deyəndə bizim səriştələr olaraq təfəkkür kateqoriyamız hamısı gözümüzün qabağına gəlsin. Bircə orada yaradıcılığı çıxmaq şərti ilə. Çünki o yaradıcılıq konkret olaraq deməli təxəyyüllə əlaqələndirilir. Qalan o məsəl üçün problem həll etməsindən tutmuş müstəqil öyrənmə səriştəsinə qədər deməli hamısı, yəni belə deyək də, əlaqələndirilir təfəkkür kateqoriyasına. Aydındırmı müəllimlər? Və burada da məsəl üçün təfəkkür, yəni dərindir də. Təfəkkürü testlərdə yəni seçməmək mümkün deyil ki, məsəl üçün onun əyani əməlisini, əyani obrazlısını, bir də bayaq qeyd etdiyim situasiya şəklində uşağın məntiqi mühakimə yürüdərək dialoqa girməsi. Məntiqi sözlü təfəkkürü. Ona görə də bu, belə deyək də, daha çox oyun əsaslı fəaliyyət dönəmində təbii ki, uşaqlarda təfəkkürü inkişaf etdirmək daha çox, yəni uşaqlar üçün həm əyləncəlidir, həm də onların inkişafında mühüm rol kəsb edir. Və son olaraq təxəyyül nədir? Təxəyyül ümumiyyətlə kreativlik. Bir növ deyədim kreativlik, baxın şəkildə də burada qeyd eləmişəm. Uşaqların özünün, baxın beynində olan fantaziya, sanki bax bu şəkildə diqqətlə baxsanız müəllimlər, özünüz də görərsiniz ki, burada tutalım ki, uşaq beynində canlandırıb ki, tutalım ev rəsmini çəkəcəm və yaxud da hansısa bir təbiət elementləri qatacam ora və yaxud da göy qurşağı canlandıracam, hansısa tutalım ki, bir səmada hansısa bir cismi və yaxud da təyyarəni canlandıracam ya nəsə. Yəni bunu beynində əks etdirən uşaq, bunu beynimdə hazırlayım ki, sonra onu tətbiq eləyim. Yəni bu beyində, şüurda əks olunmasa, təxəyyülümdə canlanmasa, mən onu necə tətbiq edə bilərəm? Aydındırmı müəllimlər? Beyinə gəlsin ki, mən bunu yaradıcı fəaliyyətdə bugün tətbiq edim. Və bu da fəaliyyətin tərkib hissəsini təşkil edən yeni surətlərin yaradılmasıdır. Hansı ki, yaradıcı təxəyyüldə deməli uşaq deməli fikirləşir, düşünür, həmin o obrazlar olsun, nə olsun, fərqi yoxdur da, düşündüyünü tətbiq eləyir. Məsəl üçün, tutalım ki, deməli bədii təfəkkür məşğələsinə və yaxud da hansısa bir nağılın, hekayənin səslənməsi zamanı siz deməli hekayəni verirsiniz, nağılı danışırsınız və ardından artıq uşağa deyə bilərsiniz ki, yarıda saxlayıb deyə bilərsiniz ki, filan kəs, məsəl üçün filan uşaq, sən dur danış. Aydındırmı? Sən danış görüm necə danışarsan, amma uşaq burada necə olmalıdır? Bildiyi kimi olduğu kimi danışmaq yox. Əgər bilirsə, bildiyini olduğu kimi danışarsa, o təfəkkür olacaq. Amma yox, nəsə özündən fantaziyalar, elementlər qataraq özündən nələrsə zənginlik qatacaq o nağıla, özündən qurub yaradacaq. Qurub yaradıb danışacaqsa bu olacaq təxəyyül. Aydındırmı? Öz fantaziyasına dayanaraq, yenə də deyirəm, təxəyyülün açar sözləri, deməli, fantaziya, yaradıcılıq və tətbiq etmə. Çünki bir növ təxəyyülə gətirin qoyun simvolik oyunları. Aydındırmı? Çünki simvolik oyunlarda biz oyunları keçəndə demişdik ki, uşaqların belə deyək, oyuncaqlar üzərində cansız əşyaların canlandırılması. Məsəl üçün, oyuncaq ayısına uşaq süd çizdirir, tutalım ki, oyuncaq gəlinciyini kuklasına aparır, yatızdırır. Yəni bunlar bir növ yaradıcılıqdır. Aydındırmı? Yəni simvolik oyunları gətirib
bura qoya bilərik. Ümumiyyətlə təxəyyül dedimsə, estetik yaradıcı inkişaf sahəm bütün yer almış olur. Hansı ki, orada sujetli rollu oyunlarıdır. Yaradıcı oyunlar biz demişdik 3 növə bölünür. Sujetli rollu oyunlar, dramlaşdırılmış, bir də tikinti quraşdırıcı, hansı ki, tikinti quraşdırma güşəmizi gətirib qoya bilərik. Yəni burada konkret olaraq açar söz olaraq kreativlik səriştəmiz, açar sözləri gətirin qoyun. Aha. Bu qədər müəllimlər. Yəni indi mən testlərini təqdim eləyəcəm. Testlər üzərindən çox rahat şəkildə özünüz də indi görəcəksiniz müəllimlər. Mənə lazımdır ki, testlər üzərində konkret olaraq hansı psixi prosesdir, onları seçim edə biləsiniz. Sual varmı? İlk öncə sualları alım. Axşamınız xeyir müəllimə. Salamlayıram bütün müəllimləri. Müəllimə, sual-cavab olacaq. Aha, eləyək. Olar. Əvvəl keçdiyimiz dərsidə məşğələnin mərhələləri idi, səhv eləmirəmsə. Yox müəllimə, mən onu sual-cavab eləyə bilmərəm. Mən bugün öz dərsimdən. İş üsulları biz keçdik. Aha. Tamam. Yaxşı, biraz iş üsullarından sual-cavab eləyim, amma psixi proseslərin testi üzərindən işləyəcəyik. Yaxşı, buyurun müəllim, özünüzü təqdim eləyin. Mən deyim müəllimə. Ha, Sevda müəllimə, hə. Bəli. Yaxşı, Sevda müəllimə, siz mənə deyin görüm, 3-6 yaşlı uşaqlarla hansı iş formasını tətbiq edirik? İş forması Aha, iş formaları, bəli. cütlərlə, kollektiv, qruplarla, bir də fərdi iş forması. Ay sağ olun. Fərdi iş formasının üstün və mənfi cəhətləri nədir? Fərdi iş formasının üstün cəhətləri müəllimə hər bir uşağın potensialını görür də, hər uşaq nəyə qadirdir onu görür. Mənfi cəhəti də odur ki, vaxt çatışmamazlığı əmələ gələ bilər. Yəni hər uşağa ayrı-ayrı vaxt ayırmaq, qrupda əgər uşaq çoxdursa, bu mənfi cəhətidir ki, bütün uşaqlara vaxt çatmaya bilər. Aha, yəni vaxt çatışmazlığı. Bəli. Yaxşı müəllimə, kollektivlə qrupların fərqini ilk öncə mənə qeyd edin görüm. Qruplarda qrupda necə olur? Bəli. Qruplarda 3-4 nəfərlik qruplara bölünür. Orada qrup lideri olur. Yəni uşaqlar öz fikirlərini qrup liderinə söyləyirlər və o müəllimə ilə danışır. Kollektivdə isə müəllimə ilə bütün sinif birlikdə kollektiv iş görürlər. Burada kollektivdə hər ikisində xaotik səs-küy ola bilər. Yaxşı, differensial mühit hansında verilir? Diferensiallıq? Diferensial mühiti hansında qoruyuruq? Kollektivdə ya qruplarda? Kollektivdə. Ay, sağ ol. Nəyə görə? Çünki yəni hər bir uşaq öz fikrini açıq-aydın söyləsin də, öz təklifini irəli sürsün deyə. Aha, vaxt verilir ona görə. Bir də kollektiv iş qrupunun mənfi cəhəti odur ki, ola bilər ki, utancaq uşaqlar, yəni zəif uşaqlar biraz kənarda qalsın. Aha, doğrudur. Doğru, onların da sosiallaşması üçün, yəni asosial uşaqların olub-olmaması üçün. Təbii ki, mütləq nəzər fikir vermək lazımdır. Təşəkkür edirəm Sevda müəllimə. Çox sağ olun. Siz sağ olun. Tünzalə müəllimə. Tünzalə müəllimə. Tünzalə Əliyeva. Müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Siz səsləri bağlayın. Səsləri açıq olan müəllimlər, səsləri bağlayın. Aha, Tünzalə müəllimə. Səs açıqdır, belə ixo verir. 3-6 yaşlı uşaqlarla hansı iş üsulları veririk? 3-6 yaşlı uşaqlarla veririk söz asosiasiyası, sonra dramlaşdırılmış. Oyun demirəm. Dramlaşdırılmış. Yazıydı, əqli hücumuydu, tapmaca idi, sonra klaster idi, sonra bunlar idi də mən. Aha, yaxşı müəllimə. Asosiasiyası nədir? Söz asosiasiyası burada uşaqlar elə bir ki, sual-cavab olur da bir növ. Burada sual-cavab olunur. Uşaqlar elə bir ki, məşğələ
zamanı uşaqları aktivləşdiririk də. Aha, necə aktivləşdirir? Sual elə bir ki, əvvəlki mövzunun gedişatında sual-cavab olunur da. Buradakı uşaqlar nəyi öyrənib, nəyi öyrənməməklərinin Keçmiş öyrənirik. bilgilərdə əsasən. Bəli. Aha, yaxşı. Bəs problemli vəziyyət nədir? Aha, problemli vəziyyətdə də burada elə bir ki, hansısa bir mövzu olur, mövzu keçiririk. Burada uşaqların qarşısında problem yaradırıq. Problemi qoyuruq ki, o problemi uşaqlar özləri həll etsin. Və burada qruplarla olsun, kollektiv olsun və yaxud da cütlərlə olsun, burada hansısa bir problemin həllində iştirak edirlər. Ay, sağ olun. Dərk etmə mərhələsində iş üsulunu deyin mənə. Aha, dərk etmə mərhələsi də budur ki, uşaqlar öyrəndiyini Açar söz, iş üsulu. aha, açar sözü iş üsulu oyunlarla dərk edir də. Yox. Yekun Oyunlar tətbiq etməlidir müəllimə. Orada tətbiq etmə, praktika. dərk etmədə burada müəllimlə uşaq arasında dialoq olur, sual-cavab olur müəllim. Aha. Dərk etmə müzakirə iş üsulu. Eləyirsiniz. Təşəkkür edirəm. Müzakirə. Aha. Təşəkkür edirəm Tüzə. Afiqə müəllimə. Çox sağ olun. Bu səslər niyə belə yoxdur? Aha. Afiqə müəllimə. Bəli, mənim eşidirəm. Axşamınız xeyir olsun. Axşamınız xeyir, sağ İş olun. forması nədir? İş üsulu nədir? Deməli, iş forması, iş üsulu müəllimin seçdiyi üsuldur. Yəni təlimi necə keçdiyidir. İş forması isə təlimin təşkilində istifadə olunurdu. Yəni uşaqların oturuş formasıdır da. Elə bir şey. Ay, sağ ol. Məsələn, uşaqları məsələn forma fərdi yanaşır, qruplarda otuzdurur. Aha, necə təşkil etməsiz, hansı formada təşkil etməsiz, hansı didaktik prinsipə əsaslanır? Şəxsiyyət yönümlülük. Aha, şəxsiyyət yönümlülük doğrudur. Yaxşı. Cütlərlə iş forması haqqında açar sözlərlə qısa məlumat, zəhmət olmasa. Cütlərlə iş forması, yəni uşaqların yaxın əməkdaşlıq etməsinə imkan verir. Sonra uşaqlar bir-birlərinin işini dəyərləndirirlər, bir-birlərinə belə də kömək edirlər, daha yaxşı başa düşürlər, birgə iş görürlər. Aha, təkcə cütlərlə əməkdaşlıq deyirəm, qrupda əməkdaşlıq olmur. Olur müəllimə, qruplarda da Necə olur. fərqləndirim? Necə fərqləndirim? Birində problemi həll etmək daha asan da olur. Keçən dəfə demişdiniz. Onlar deyil müəllimə. Üzr istəyirəm, qoyun Afiqə müəllimə fikrini tamamlasın. Buyurun. Hə, cütlərlə də qruplarla iş formasında uşaqlar əməkdaşlıq etsələr də müxtəlif problemləri bir yerdə həll Problem edirlər. bir yerdə həll olunur. Bir yerdə sözü görəndə qrup götürün. Hə, bir yerdə Birgə həll ümumi olunur. fəaliyyət kollektivdir, amma işin gedişatında problem həll etməni biz görəndə qrup götürürük, daha çox da bir yerdə həll etməyə köklənirik qruplarla. Hə, keçən dərs demişdiniz, mən bəli, problem həll etmə deyəndə qruplarla işdir, amma həlli yolu dedikdə isə cütlərlədir. Aha, cütlərlə də isə ən yaxın əməkdaşlıqdır. Ən yaxın, Birin birinə bəli, ən götürürüz. yaxın. Çünki cütdür, 2 nəfərdir. Yəni 2 nəfərin birin birinə köməyi, birinin qarşısında öz məsuliyyətlərini dərk etməsi. Təşəkkür edirəm. Bəli. Təşəkkür edirəm. Siz- Könül siz müəllimə, sağ olun. buyurun. Könül müəllimə Hüseynova. Bəli. Deməli, əqli hücum iş formasının açar sözlərindən zəhmət olmasın. Əqli hücum iş forması, əvvəla salam müəllimə. Xoş Salam, gördük. axşamınız xeyir. Buyurun. Axşamınız xeyir. Əqli hücum iş forması, deməli bu 3-6 yaşlar uşaqlarla iş zamanı aparılır. Birgə səy nəticəsində konkret bir işin həlli problemidir. Həm də əqli hücum, həm də beyin həmləsi də adlanır. Sağ olun. Aha. Beyin həmləsi. Əqli hücum zamanı uşaqlar öz fikirlərini sərbəst ifadə edə bilirlər. Ay, Uşaqların fəallığının artırılmasına, onların öz ideyalarının olmasın. irəli sürülməsinə imkan yaradır əqli hücum. Hansı məşğələmizin sonra- hansı mərhələsində verilir? Üzr istəyirəm.
Əqli hücum motivasiyadır. Ay, sağ olun. Nəyə görə Motivasiya. motivasiyanı veririk? Çünki fəallaşdırırıq da uşaqları. Ay, sağ olun. Bir növ fəallıq gətiririk və Fəallıq, diqqət psixi fəallıq prosesi gətiririk. adaptasiya edirik. Təşəkkür Hə. edirəm. Bu üsuldan demək olar ki, bütün məşğələlərdə istifadə etmək mümkündür əqli hücumdan. Çünki axı əqli hücum olmasa, motivasiya olmasa, məşğələnin bir necə deyirlər, necə deyim, perspektivi də olmaz da. Təbii ki. Yəni onsuz məşğələ qurula bilməz. Əqli hücum ona görə bütün məşğələlər üçün vacib. Ay, sağ bir olun. Aslında prosesdir. doğrudur. Təşəkkür edirəm müəllimə. Vaxtımız çox qısadır təəssüf ki, ona görə hər birinizə çox qısa şəkildə sual verirəm. Gülgəz müəllimə. Bəli, müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Siz mənə müzakirə iş üsulunun açar sözlərini məşğələnin hansı mərhələsidir? Müzakirə iş üsulu dərk etmə mərhələsində istifadə olunur. Əsasən burada uşaqlar ideyaların qarşılıqlı mübadiləsidir. Burada bir mübadilə olur uşaqlarla. Burada uşaqlar özlərinin inandırıcı nitqdir. Öz fikirlərini inandırmağa çalışır. Hər bir qrup, hər bir uşaq öz fikirlərini inandırmağa çalışır. Sonra bilik və bacarığın bircə şəkildə demək bilik və bacarıq bircə şəkildə həll olunur da. Burada əsasən qruplar və kollektiv iş formasından istifadə olunur. Müzakirə iş üsulundan, açıq suallardan istifadə olunur. Uşaqlara qapalı suallar vermək olmur. Sağ olun. Əsasən açıq suallar olmalıdır. Ay, sağ olun. Əsas budur. Və bir də tətbiq etmə mərhələsinə hansı iş üsulu veririk? Tətbiq etmə mərhələsində əsasən uşaqlar burada tətbiq etdiyində praktiklik var da. Burada əsasən oyunlar iş üsuludur. Çünki Hansı səriştəni verəcəyik? Hansı səriştə? tətbiq etmə mərhələsində uşaqlarda əsasən səriştə olaraq müstəqil fəaliyyətdir də. Burada uşaqlar müstəqil şəkildə, müstəqil öyrənmə. Ay, sağ olun. Müstəqil öyrənmə, bir də kreativlik də verə bilərsiniz əsas. Bəli, yaradıcılıq da var. Çünki Bəli, tətbiq, bəli. Bir növ kinestetika, hərəkətlilik, yaradıcılıq, tətbiq etmə, yəni belə deyək də, tətbiq etməmizdə verilə bilər. Əsas da oyunlar iş üsulu. Təşəkkür edirəm. Deməli, müəllimə, mən indi testi ekrana gətirirəm. Vaxtımız çox qısadır. Bir dəqiqə. Test gəlsin. Bugünkü deməli testlərimizə baxaq. Bir dəqiqə bunu çıxmamışam. Ekran gələndə zəhmət olmasa deyərsiniz mənə. Gəldimi hər kəsdən? Gəldi mənim, gəldi. Müəllimə gəldi. Deməli, bir-bir oxuyuruq, çox xahiş eləyirəm. Bir-bir. Sual-cavabda iştirak etməyən müəllimlərdən. Bir-bir. Buyurun. Buyurun müəllimə. Buyurun, bir-bir oxuyun. Mən ad görmürəm, PDF-dəyəm. Oxuyum müəllimə. Oxuyun. Aha. Nuray qrupa yeni gələn Günaya ilk tanışlıqdan sonra hər müraciətində Gülnar deyərək xitab edir. İlk dəfələrdə bunu Günay yoldaşı inciməsin deyə ciddiyə almır. Daha sonra Günay Nuraya mən həmişə Gülnar deyir. Mənə həmişə Gülnar deyirsən. Mənim adım Günaydır. Daha sonra Nuray Günaya müraciət edərkən diqqətli olmağa çalışır. Nurayda ilk tanışlıq zamanı formalaşmayan psixi prosesi müəyyən edin. Ay, sağ olun. Təfəkkür, diqqət, təfəkkür, duyğu, hafizə. Ay, sağ olun. Bir baxın diqqətlə situasiyaya. Qrupa yeni gələn Günaya ilk tanışlıqdan sonra hər müraciətində Nuray Gülnar deyir. İlk dəfələrdə bunu Günay yoldaşı inciməsin deyə ciddiyə almır, amma uşağın adı Günaydır, sadəcə Gülnar deyir. Günay Nuraya qeyd eləyir ki, mənə həmişə Gülnar deyirsən, mənim adım Günaydır. Daha sonra Nuray Günaya müraciət edərkən diqqətli olmağa çalışır. Nurayda ilk tanışlıq zamanı formalaşmayan psixi prosesi müəyyən edin. Formalaşmayan deyir, ha, diqqətli olun. Və bir də ilk tanışlıq. Diqqət. Müəllimə diqqət. Diqqət, müəllimə. D Diqqət. variantı. Xeyr.
Duyğu Müəllimə, müəllim. məncə bu hafizədir. Hafizədir o, hafizə. Aha, bəli. Hafizədir. Burada Müəllimə, buyurun. İzah verin. burada müəllimə bizdə test situasiyada burada diqqət sözü qoyub bizi çaşdırmaq istəyirlər, yəni müəllimləri. Diqqətli ilə Amma yəni əvvəlki adını yaza sala bilməyib sağ və hər dəfə ona başqa adla müraciət edir. deyir ki, ilk tanışlıq zamanı formalaşmayan, zəif formalaşan psixik proses hafizədir ki, hansı ki uşaq onu tam hafizəndə mən onun Günay Günlar kimi qalıb yadımda. Günay kimi yox, Günay deyirəm ya Günay qarışdırıb Günlar deyirəm, məsəl üçün deyirəm. Yəni bu daha çox yadda qalma, yadda saxlama ilə əlaqədardır ki, yadda salınmasında əziyyət çəkir hafizə prosesi bəli konkret olaraq doğrudur. Təşəkkür eləyirəm. Bir digər Oxuyum müəlliməmiz. ikinci testi müəllimə. Aha, Müəllimə, mən oxumayan müəllimlər oxusun. Buyurun, Oxuyum mən. oxuyun. Verilən hafizə qısa müddətli yaddaşa aiddir. Gizlədilən əşyanın yerini unutmaq, məşhur insanın adını unutmaq, söhbət edərkən sözünün kəsilməsi nəticəsində nə dediyini unutmaq, işlədilən əşyanın adını unutmaq, tez-tez gedilən yerin ünvanını unutmaq. Müəllimə, bu qısa müddətli olanda C variantıdır. Söhbət edərkən sözünün kəsilməsi nəticəsində nə dediyini unutmaqdır. Nəyə görə müəllimə izah verə bilərsiniz? Bəli, müəllimə. Çünki müəllimə biz özümüzdə bəzən danışarkən nəsə söz əlavə söz müdaxilə olunan zaman unuduruq da danışımı. Bu qısa müddətli yaddaş. Sanki bir anda dedim, nə dedim bir anda. Artıq yadından çıxır. Ay sağ ol. Yəni bu qısa müddətli Bunu yaddaşdır. qətiyyən müəllimlər diqqətlə qarışdırmasın ki, çünki müəllimlər danışıram, danışan vaxtda düzdür, diqqətim yayınıb kiməsə baxa bilər, amma o başqa bir şey. Amma unutmaq deyirsə, bu beyindən gələn də hafizədir. Unutdum, unutmaq, yada salmaq, yadımda qalan, sadalamaq, qulağımın eşitməsi, bunlar hamısı hafizədir müəllimlər. Təşəkkür edirəm müəllimə. Digər Sağ olun, müəllim, müəllim. 3-cü test oxuyun. Buyurun müəllimlər, mən görmürəm, aç çəkə Müəllimə, bilmirəm. oxuyun. Oxuyun, oxuyun. Kim oxusun müəllimə mən? Oxuyun müəllimə. Görmürəm adları. Burada əl qaldırmışsınız. Yox, əli keçib qaldıracaq. Bəli. Mahirə müəllimə, buyurun. Bəli müəllimə. Buyurun Mahirə. müəllimə. Müvafiq ol o biri müəllimə üzr istəyirəm də ta bağışlasın. Müəllimə gec qoşuldum. Demək bir müvafiq olaraq qruplaşdırın. Birinci stol üstü oyunlar güşəsi, ikinci elm güşəsi, üçüncü rollu oyunlar güşəsi. Rollu oyunlar güşəsi varsa bu sözsüz təxəyyül olacaq. Stol üstü oyunlar da diqqət tələb edir. Elm güşəsi də təfəkkür. D variantı. Ay sağ olun. Deməli hansına uyğun gəldi müəllimlər? Demək stol üstü oyunlar Ha, diqqət, aha. elm güşəsi təfəkkür, rollu oyunlar güşəsi təxəyyül. Elm, tədqiqat, araşdırma, eksperiment bunlar hamısı müəllimlər təfəkkürdür. Uşağın Bəli, beyninə gələn. təfəkkürlər. Aha, rolunda İdraki proseslərlə bağlı olan nə varsa bəli, düzdür. simvolik Elmə oyunlardır. gedir. Bunlar təxəyyüldür. Ay sağ olun. Təxəyyül, Simvolik yaradıcılıqla oyunlar, bağlı olan hər bir tapşırıqlar, şeydir. puzzle'lar, bunlar hər biri diqqətli müəllimlər. Çox üzr istəyirəm. Bəli. Ay sağ olun. Cavab oldu nə? D variantı. D variantı. Aha. Təşəkkür edirəm Mahirə müəllimə. Digər müəlliməmiz. Çox sağ olun. Siz Çox sağ sağ olun olun. müəllim. Buyurun. Digər müəlliməmiz. Oxuyun müəllimə. Oxuyun. Murad yeni aldığı oyuncaq qaraj maketinin sxeminə baxaraq əvvəl kiçik hissələri birləşdirir, sonra böyük detalları əlavə edib yekunda dizayn hissələrini tamamlayaraq qarajı qurur. Muradda formalaşan psixi prosesləri müəyyən edin. Əvvəlcə, yəni necə deyim, maketin sxeminə baxaraq burada diqqətdir ki, baxır ki, hansı yəni harda nə quraşdırılıb da diqqət verir. Sağ olun. Aha. Sonra böyük detalları əlavə edib yekunda dizayn hissələri. Sonra da böyük detalları, yəni diqqət hafizədir müəllimə məncə. Aha. Baxın müəllimə belə bir şey deyim. Yox, diqqət təfəkkür. Bircə dəqiqə. Bircə dəqiqə. Diqqət D olmalı. variantı. Bircə diqqət gəlir. Bura qədər düz izah verdiniz müəllimə. Çünki maketə sxemə baxır. Hissələri birləşdirməsi, ayırması, seçicilik, birləşdirmə, bunlar diqqət tələb edən xırda işlərdir də müəllimlər. Sonra Yəni təxəyyül D variantı. aha, sonra dizayn hissələrini tamamlayaraq qarajı qurur. Qarajı qurub yaratmaq. Bu yaradıcılıqdır. Nə vaxtdan təfəkkür? Təxəyyül. Təxəyyül olacaq canım. Çünki sonda qurur artıq. Bitirir işini, qurub yaradır.
tətbiq etmə var. Aydındırmı? Kinestetika var, hərəkətlilik var, təxəyyüldür. Yaradıcılıq var daha doğrusu. Açar söz olaraq. Təşəkkür edirəm müəllimə. 5-ci test digər müəllimələr Oxuyun müəllimə. oxuyun. Tərbiyəçi məşğələ zamanı mövzunu uşaqlara izah edərkən önəmli məqamları vurğulamaq üçün səsini yüksəldir və dərk etmə zamanı işçi vərəqlərində vacib məsələləri qırmızı qələmlə dairəyə alır. Tərbiyəçi hansı psixoproseslərə yönəlir? Aha. Deməli, ilk öncə məşğələ zamanı mövzunu uşaqlara izah edərkən önəmli məqamları vurğulamaq üçün səsini yüksəldir və dərk etmə zamanı işçi vərəqlərində vacib məsələləri qırmızı qələmlə dairəyə alır. Demək, burada müəllimə diqqət, təfəkkür, duyğu, hafizə. Məncə diqqətdir müəllimə burada. Qırmızı qələmlə dairəyə alır ki, diqqətindən yayılmasın. Ay, sağ olun. Necə başa düşdük demək bunu? Önəmli vacib yerləri vurğulayır və işçi vərəqlərdə əsas bax bu hissədir. Vacib məsələləri qırmızı qələmlə dairəyə alması. Yəni burada Müəllimə bu bir növ diqqətin fokuslanmasına gedir də, diqqətini fokusluyur. Seçdim. Niyə hamısını demədim, hamısını vurğulamadım? Ən vacib hissəni imini qırmızı haşiyə alaraq uşaqlara seçiciliyi göstərdim. Bu da diqqətim ora fokuslandı artıq. Çünki seçici bir şey gördüm. Gözümə batan göz gəldi, vizuallıq gəldi. Aydındırmı? Diqqətli konkret olaraq təşəkkür edirəm. Növbəti müəllimə Oxuyun müəllimə. oxuyun. Tərbiyəçi məşğələ zamanı uşaqlarla Bu 6 üzr istəyirəm. 6. Yusif xəstəlik səbəbilə yaxın keçmişdə olub bitənləri xatırlaya bilmir. Ancaq şahmat oynayarkən oyunun qaydalarını heç bir çətinlik çəkmədən xatırlayır. Verilən situasiyaya aiddir. Aha. Uzun müddətli diqqət, qısa müddətli diqqət, uzun müddətli yaddaş, qısa müddətli yaddaş, uzun müddətli təxəyyül. Diqqətlə baxın müəllimə. Yaxın keçmişdə olub bitənləri xatırlaya bilmir. Yaxın keçmişdə, amma deməli bu insan şahmat oynayarkən oyun qaydalarını çox rahat şəkildə xatırlaya bilirsə, deməli bunun kökü keçmişə dayanır. Yəni uzun müddətli yaddaş. Ay, uzun müddətli yaddaş. super. Əla. Əla. Təşəkkür eləyirəm. 7-ni də oxuyub qalanını evə verəcəm müəllimlər. 7-ni də oxuyun. Mən oxuyum müəllimə. Oxuyun. Oxuyun. Müəllimə oxumaq istəyirəm. Tərbiyəçi məşğələ zamanı uşaqlarla göz təması qurur. Əvvəlki məşğələ mövzusunda öyrəndiklərini təkrar vurğulayır. Yeni mövzunu sadədən mürəkkəbə mənimsədir. Müvafiq olaraq psixi prosesləri qruplaşdırın. Diqqət, hafizə, təfəkkür, təfəkkür, diqqət, duyğu, diqqət, hafizə, duyğu, diqqət, hafizə, təfəkkür, duyğu. Qayıdaq yenidən testə. Tərbiyəçi məşğələ zamanı uşaqlar təması qurur. Əvvəlki məşğələ mövzusunda öyrəndiklərini təkrar vurğulayır. Məncə bu diqqətdir. Təması qurma. Birinci. Göz təması qurma. Uşaqlar Təkrar vurğulayır. Yeni mövzunu sadədən mürəkkəbə mənimsədir. Diqqət. Ay sağ olun. Bir dəqiqə Göz təması diqqətdir müəllimə. Bir-birinizin adına qarışmayaq. Çox üzr istəyirəm. Test oxuyan müəllimə adınız nədir? Təfəkkür, Aha. Müəllimə, adınızı məhəbbət müəllimə. Məhəbbət müəllimə. Uşaqlarla göz təması qurur. Nə oldu? Birinci olaraq. Koordinasiya var. Diqqət. Düzdürmü? Diqqət. Aha. Diqqət psixi proses ora odaqlanır. Diqqət, bəli. Göz təması yadınızda saxlayın. Açar sözüdür. Diqqətin açar sözü. Başqa psixi proses götürmürsünüz burada. Sonra əvvəlki məşğələ mövzusunda öyrəndiklərini təkrar vurğulayır. Aktuallaşdırmada nə deyirdik? Hafizə. Ay, sağ olun, hafizə. Hafizə. Sonra nə edir? Yeni mövzunu sadədən elə bu mənimsəmək Sadədən mürəkkəbə doğru mənimsədir. mənimsəmə nədir? Təfəkkür. Ay, sağ olun, bir mənalı olaraq. A variantı. Təşəkkür eləyirəm. Doğrudur. Son olaraq Sağ olun. mən istəyən müəlliməyə görə oxusun 8-ci testi bayaqki müəlliməmiz. Hansı müəllimə idi? Müəllimə mən oxuyum. Kim idi dedi oxumaq istəyirəm. Buyurun. Müəllimə deyim də oxuyum. Oxuyun. Yaxşı. Demək,
Aha, Elcan, Dəniz və Aydan gəzintiyə qatılaraq birlikdə muzeyə gedirlər. Bağçaya geri dönərkən tərbiyəçi gəzintiyə getməyən yoldaşlarına, qoy biraz yekəldim ekranı, yoldaşlarına gəzinti haqqında təəssüratlarını bölüşməklərini istəyir. Elcan gəzinti zamanı rastlaşdıkları maraqlı və qeyri-adi hadisələri, Dəniz getdiyi yerlərin tarixini, Aydan isə qədimi əşyaların necə hazırlandığı haqqında danışır. Uşaqlarda formalaşan psixi prosesləri müəyyənləşdirin. Aha. Birinci Demək, Elcanı deyək müəllimə. Etap baxın belə testlərdə. olsun müəllimə. Demək, Elcan, Dəniz və Aydan gəzintiyə qatılaraq birlikdə muzeyə gedirlər. Bağçaya geri dönərkən tərbiyəçi gəzintiyə getmə yoldaşlarına gəzinti haqqında təəssüratlarını bölüşməklərini istəyir. Demək, yaddaşlarında nə qalıbsa, nə görüblərsə, onları danışmalıdırlar. Elcan gəzinti zamanı rastlaşdıqları maraqlı və qeyri-adi hadisələri. Bu maraqlı və qeyri-adi hadisələr gələcəksə, Elcan üçün məncə diqqətli Hafizə. olandır. Getdiyi yerlərin tarixini, getdiyi yerin tarixi desə mənim hafizədir. Ay sağ olun. Dənizdən Yadına salır. getdiyi yerlərin tarixini Demək, danışır. Dəniz hafizə, Aha. Dəniz hafizə, Aydan isə qədimi əşyaların necə hazırlandığı da təfəkkür olar da. Danışırsa, əsasda məntiqi Danışır. təfəkkür, məntiqi sözlü təfəkkür. Danışır, bəli, müəllimə. Onda B variantı, Elcan diqqət, Dəniz hafizə, Aydan təfəkkür. Super, əla. B variantı. Edirəm. Təşəkkür edirəm. Çox rahat Siz sağ olun, şəkildə, müəllim. həqiqətən də çox yaxşı. Burdan davamını işləyərsiniz. Müəllimə, çox heyif ki, gec qoşuldum. Sizin dərsə, yəni səbirsizliklə gözləyirdim. Heyif, çox gec qoşuldum. İnşallah növbətidə hamıdan birinci qoşular. Müəllimlər İnşallah. biraz qısadır, amma əlavə eləyəcəm yenə də. Düzdür, indi bu dəfəlik götürün işləyin 15 testi. Bir-iki şəkil də göndərmişəm burada. PDF-ni indi üzr istəyirəm, burada Word formasındadır. Çevirib tez bir zamanda uzağı gec də olsa ən gec saat 10-a qədər atacağam bunları ki, müəllimlər vaxtında əl çatan olsun hər biri. Sizlər üçün həm testini, həm də PDF-sini. Mənə sualınız varmı müəllimlər? Müəllim, dərslər saat neçədə olur? Hər gün olur, yoxsa neçənci günlər olur? Həftədə 2 dəfə müəllimə. Hə, çox sağ olun müəllim. Sağ olun müəllimə, təşəkkürlər dərs üçün. Aha, mən də təşəkkür edirəm. Deməli müəllimlər həftədə 2 dəfə, deməli ikinci günlər mənim təqdimatımda 19:00-da, bir də 5-ci günü həmkarım Sona Əhmədovanın təqdimatında olacaq. Yaxşımı müəllimlər? Müəllimlər, Mən müəllimə çox birinci sağ olun. baxanda deyib ki, gəlməmişdi. Dedim, yox,